Bəydir. Sakit olaq. Mənfi xüsusiyyəti. Bəydir. Mikrofonu yaxın tut. Sympatik doğlandı. Aha. Müsbət xüsusiyyətini deyirsən, aha. Müsbət xüsusiyyətləri. Bilməyəkdə mən nə deyim? De, da qardaş, de. Adam bir bilərdən. Simpatik oğlan dedin, gözəl oğlandı. Ha, sonra yaraşıqlı gəncdi. Yaraşıqlı gəncdi. Aha. Aha, sonra... Aha. Nə deyim? Pulludur. Aha. İmkanlıdır. Aha. Söz başqa. Simicdi, yoxsa? Simicdi, paxıllığı bilmirəm. Mənfi xüsusiyyətdir. Mənfi... Hə, mənfi. Pökümdə özündən razı ola bilər. Aha, özündən razıdır. Sonra? Ürəkli ol, qardaş. Soda yani içindən nə gəlsə onun haqqını deyirəm. Bax yaxşı arxaya. Amma simpatik olan demişəm. Ha, dedim. Nice. Keçid edək digərinə. Ürəkli biraz çox danış o barədə. Keçid edək digər şəkilə. Namiq Emraz izadı çıxaracaqsın. Yox. Ha. İndi deyil. Xanımdır, bəydir. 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 Müsbət xüsusiyyəti. Müsbət xüsusiyyəti. Müsbət xüsusiyyəti bu nə ola bilər? Müsbət xüsusiyyəti. Pul xərcləyəndir. O da özünə baxandı. Mənfi xüsusiyyət də ola bilər ki, tənbəllik olsun. Müsbət xüsusiyyət də olur, tənbəllik. Mənfi. Mənfi xüsusiyyət. Hə, mənfiyə keçirir. Hə, tənbəllik. Yəni, bu qədər. Bax, yaxşı. O Yaşar Calıb, dostumuzdur. Qardaş, biraz çox danış. Keçid edək. Qısa danışma. Keçid edək o bir şəkilə. Xanımdır. Xanımdır. Aha. Beynli boş-boşuna günür, va. De. Bu cavandı, yaşlıdır. Cavandı. Cavandı. Yaşlılarındır. Hə, yaşlılarındır. Hə, özünə baxandır. Aha. Aha. Sonra nə ola bilər? Elə kömək elə. Xarakterindən. Hə, baxımlıdır. Bəlkə də qalmaqallıdır. Aha, biraz da qalmaqallıdır. Qalmaqallıdır. Və istəyir ki, öndə olsun. Bu qədər. Mənfi? Dedim də qalmaqallıdır. Bir dənə. Birinci müsbəti qutar, sonra mənfi. Hə, müsbəti. Keçid et, yaxşı, bax, gör. Sevda, dostumuz. Yox, hə, yumor hissi olsun, Abdül Xalid, əsəbləşdirmə məni. Keçid edək digərinə. Biraz yumor hissi. Aktyordur. Odur da, aha. Aktyordur. Aha. Müsbət. Müsbət. Aktyordursa müsbət cəhətləri. Aktyor... Müsbət... Yoxdur, Elnur deyir, yoxdur müsbət. Yəni, aktyorun nə cəhət olur, yəni? Nötən nə cəhət olur? Aktyor da, yəni, bu adam həyatda da aktyordur, məkəmdə. Sonra nə? Müsbət xüsusiyyətlər, hə? Bəydir, xanımdır. Bəy. Bəydir. Bəydirsə, o da özünə baxandır. Bir çox seriallarda çəkilir. Akşin, sən bunu yaxşı deyərsən, hə? Hə, Akşin yaxşı deyər. Keç, keç, otur. Ona fərda, hə. Gəl, görüm Akşin. Akşin, sən ondan yaxşı olasın. Valla, oradan rahatdır, burada bilmir. Aha, baxaq digər şəkili göstərək. Xanımdır, aktrisadır. Aktrisadır, öz rollarının... Öhdəsindən çox yüksək gəlir və insanları alqışlamağa vadar edir və baxımlıdır, səhniyə yaraşır. Mənfi? Mənfi xəsiyyəti odur ki, tez küsəyəndir, gözü suludur, bir şey olmamış ağlayır, belədir. Bax, gör odur. Siyahını bu bilir. Belə danışmaq lazımdır, keçirdə digərinə. Aha, müğənnidə sakit olaq. Gəncdir, yoxsa? Gəncdir. Gəncdir. Gəncdirsə... Mənfi. Mən yaxşıdan başlayayım da. Yaxşı, yaxşıdan başlayayım. Gözəl sənətkardır. İfaları çox maraqlıdır. Öz yolu var. Və belə deyim də, yaxşı oğlandır. Hamını tərifləmə də. Mən müsbəti deyim də. Mənfidir, yaxşı. Hə, mənfi odur ki, özündən razıdır. Ay, sağ ol. Hə. Heç kim bəyənmir, deyir, bir dənə mən oxuya bilirəm. Belədir, yəni bu cürə. Bax, gör odur. Keçin edək ki, gəlmə. Ola bilmirdi. Mənətdim, din bəkə. Bəydir, müğənnidir. Dəcə, az pis deyim gəlir. Müsbət. Mənfisinin müsbətini. Müsbəti odur ki, səsi yaxşıdır. Aha.
Səsi yaxşıdır. Elnur, sən ne gülürsən? Şahsan kəldi. Ha. Səsi yaxşıdır, çox belə istedadlı ifaçıdır. Toyları çoxdur. Aha. Sonra belə. Özü indi hardadır? Özü? Aha. Hardadır? Ha. Özü Gədəbəydədir. Ay sağ. Mənfi cəhəti? Mənfi cəhəti odur ki, vaxtında dərslərini yaxşı oxumayıb. Oxumayıb? Yox. Gəl o bir sinə yoru qaldıraq, ha? Məncə. Kimdir, baxım görür. Elarizdir. Bir yaş, bir dənə şəkil qaldı. Bir dənə. Bir dənə şəkil qaldı. Sakit olaq, sakit olaq. Sakit olaq. Keçin edək o bir şəklə. Aha. Bəlkə bu Elnur desin. Yox, siz deyəcəksiniz. Elnur, bunlar danışa bilmirlər. Buyur. Müsbəti. Kimdir, nədir? Bəydir. Nə, müğənnidir. Müğənnidir, bəli. Hə, müğənnidirsə, yaxşı oxuyandır. Aha. Səsi, oktava çox böyük səs imkanları var. Zil səsi var. Zil səsi var. Bəli, yaxşı oxuya, oxumağı yaxşı bacarır. Biraz muğamı bilmir. Aha. Düzdür, aha. Elnur deyir ki. Yox, yox, ora yox. Baxdı, yox. Sonra baxdı sonra. Hə, muğamı bilmir, amma yaxşı oxuyur. Bilir, yəni muğam oxumur da daha olsa. Muğam oxumur, belə də estrada oxuyur, xalq mahnıları oxuyur, amma yaxşı ifaçıdır. Xasiyyəti necədir, xarakteri? Xarakteri... Özündən çıxandı, dəlisovdur. Dostcanlıdır. Aha. Dostlarını darda qoymaz. Mənfi? Mənfi xasiyyəti odur ki, mənfi xasiyyəti odur ki, de. Çox pul xərcləyir. Aha, varsa. Yəni ki... Aha. Kimdir? Sonra, mənfi. Bizim bu qədər tərifləyən olmamışdır. Mənfi.